Allahu Ekber in hem celal, Allahu Ekber in hem şükür. Sallallahu aleyhi Fatihim, sallallahu aleyhi Fatihim. Nazirimiz, Cənab Prezidentimiz və xalqımızın dəyərli insanları bura gələndə bu Azərbaycan bayrağını burada görsünlər, fərəhlənsinlər. Uşaqlar, bir dəqiqə. Allah Məhəmməd Yəli. Şəhidlərimizin ruhuna bir dənə Fatihə verək. Ondan sonra Allah. Amin. Amin. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil Alemin. Errahmanirrahim. Maliki Yavmettin. İyyaka na'budu ve iyyaka nestaîn. İhtiren sıratel müstakim. Sıratel lezîne en'amte aleyhim gayril mağdûbi aleyhim vele zâlin. Bismillahirrahmanirrahim. Kul fuallahu ehad. Allahu semed. Lem yelid ve lem yulad. Lehu kufuven ehad. Allahümme sallallahu Muhammedin ve âli Muhammedin. Vatan uğrunda, toprak uğrunda, dinimiz uğrunda şahit olan soydaşlarımızın hatırasını Yalim ateşinde. Ya Allah. Ya Allah. Ya Allah başlayın. Yaşasın Azərbaycan. Yaşasın Azərbaycan xalqı. Eşk olsun. Öpürəm. Bu qədər yetir.